Hamı salamlar olsun. Daha evvel bəhs elədiyim Instagram 777.ru saytının ən son videosuna xoş gəlmişsiniz. Bu videoda da sizə həmin saytda necə follow vurmaq olar, necə balans artırmaq olar onları göstərəcəm. İlk növbədə sayta daxil oluruq. Burada qazanc hissəsini sizə göstərmişdim. Bəzi bir sıra menyular da var. Məsəl üçün xəbərlər, ayarlar, indirim və başqa şeylər var. Burada sifarişlərin bölümünə gələndə sizin etdiyiniz bütün sifarişlər bütün məlumatları ilə burada görsənir. Qiymət hissəsində hər bir izləyicinin və yaxud hər bir xidmətin öz qiyməti var. Burada dəstək hissəsi var. Burada isə siz lazım olan bəzi problemlərinizi və yaxud suallarınızı saytın rəhbərlərinə göndərə bilərsiniz. Pul hissəsində isə sizin reklam etmək üçün balansınız görsəniz, gördüyünüz kimi məndə 2.67 ruble-dür. Burada əgər balansınız azdırsa, bu hissədə gördüyünüz müxtəlif ödəniş növlərindən birini seçərək öz balansınızı artıra bilərsiniz. Burada məncə ən yaxşısı bank kartıdır, çünki 0% komissiya tutur. Yəni, nə qədər ödəmə eləsəz, bir o qədər də ödəmə sizin hesabınıza gəlir. Yəni, əlavə komissiya tutmur sizdən. Bank kartını seçəndən sonra isə burada ödəmənin miqdarı, daha sonra bankın kartın növləri yazdıqdan sonra hesabınıza pulu çəkmiş olursunuz. Və ən son hissə qaldı, bu da sifariş ver hissəsidir. Sifariş ver hissəsində gəldikdən sonra ilk növbədə burada günlük bonus var. Nə qədər kiçik görsənsə də bunu yerinə yetirmək lazımdır. Burada robot olmadığımızı təsdiqlədikdən sonra bonusumuzu ala bilərik 1 və ya 10 rublə qədər günlük bonus qazana bilərik. Gördüyünüz kimi burada mən 3 bonus qazandım, 3 rubl daha doğrusu bonus qazandım və indi sifariş hissəsinə geri qayıdırım. Burdan sağ tərəf balans artırma hissəsidir. Bura heç getməyə ehtiyac yoxdur və əsas olan yer bizə budur. Burada toplu sifariş var, bir də tək sifariş var. Çox adam toplu sifariş edir, ona görə də biz elə toplu sifariş edəcəyik. Burdan bir kateqori seçmək lazımdır. Məsəl üçün Instagram takipçiləri, bəyəniləri, görüntüləmə, yorum, statistika, ücretsiz hizmetlər, buna baxarıq sonra. TikTok və yaxud Telegraf, YouTube, Twitter müxtəlif növlər var. Biz Instagram takipçilərini seçək hal-hazırda və buradan növlərini seçirik. Gördüyünüz kimi çoxlu növ var bu takipçilərin. Ən çoxu 199 rubldur. Burada görünən qiymətlər 1000 dənəsinin qiymətdir. Yəni bu növ takipçinin 1000 dənəsi 16 rubldur. Siz öz büdcənizə uyğun, öz istəyinizə uyğun seçə bilərsiniz. Mən çox zaman bu 48 rubulluqdan vururdum, çünki o gəlir və az olur düşmə. Ona görə də mən bunlardan vururdum, amma təbii ki, çox güman ki, ən qiymətlisi, yəni ən bahalısı ən yaxşısıdır. Ona görə də baxıb buradan seçib, hərəsindən az-az yoxlayıb, sizin üçün ən sərfəli olanı seçməyə məsləhət görürəm. Buradan da məsəl üçün birini seçdikdən sonra, növü seçdikdən sonra bu Instagram hesabınızın bağlantısını, yəni Instagram hesabınızın linkini bura qoymaq lazımdır. Buradan sual işarəsinin üstünə vuranda sizə göstərəcək ki, linki necə kopyalamaq olur. Daha sonra geri qayıtdıqda burada miqdarı yazmaq lazımdır. Məsəl üçün 1000 follow. 1000 follow vurduqdan buradan bir-bir artırıb azalda bilərsiniz. Gördüyünüz kimi 1000 follow 55 rublə gəldi. Və burada da həmin növ takipçilərin bəzi özəllikləri var. Sürətli başlanğıc, gündə 10.000-dən çox hız, sürət, yəni yüksək keyfiyyət, abunəlik iptallərinin avtomatik olaraq yenilənməsi. Yəni, əgər kimsə follow-dan çıxarsa, avtomatik olaraq yeniləcək 60 gün ərzində. Çox sərfəldir məncə bu. Avatarları və yayınları olan bütün profillər gerçək olanlar da var. Yəni, bu deyir ki, sizə profil şəkilləri və postlara olan bütün istifadəçiləri göndərəcək, amma içində gerçək istifadəçilər də var. Rus istifadəçilər 30-40% təşkil edir. Follow-dan çıxmaq yoxdur. Əgər çıxanlar olarsa, qarantı olaraq 60 gündür və tamamlandıqdan sonra təkrar sifariş verə bilərsiniz. Və aşağıda bəzi məlumatlar da var ki, profiliniz açıq olmalıdır və minimum 10 dənə, maksimum isə 200 min dənə sifariş vermək mümkündür. Bunu da hər şeyi doldurduqdan sonra bir sifariş verin üstünə vurursunuz və öz hesabınıza yavaş-yavaş sifariş verdiyiniz follow-lar gəlmiş olur. Bundan əlavə sizə məsləhət görərdim ki, siz seçdiyiniz bütün hər şeyi, yəni seçdiyiniz bütün takipçiləri və yaxud like-lar, hər şeyi bir-bir yoxlayın və buradakı olan məlumatlarına baxın. Sizin üçün ən sərfəlisi
ən xoşunuza gələn hansısa onu seçin. Yəni bir dəfəlik ən ucuzunu görüb bunu seçməyin. Çünki mən seçdim, düşüş çox oldu. Ona görə də bir-bir hamısını seçin və buradakı məlumatlarını oxuyun. Daha sonra ən xoşunuza gələni öz hesabınıza göndərin. Hesabınıza göndərəndə də bir dəfəlik 10.000, 20.000 belə göndərmə eləməyin. Yəni 1.000, 2.000 az-az göndərsəniz məncə daha yaxşı olar. Daha sonra burada xüsusi xidmətlər var. Bunlara bir dənə baxaq. Instagram like, Instagram follow. Bu xidməti yoxlayaq. Bağlantıya bunu yazaq. Hə, maksimum burada 11 dənəsini göndərə bilərik. Göndərdik. Hə, yəqin ki, mən bir dəfə istifadə edəmişəm. Yəni bu 10 təşviç verir gündə. Çox güman ki, bu insanları səhifəni daha cəlb edici hala gətirmək üçündür. Yəni insanlara səhifəni sevdirmək üçündür ki, gündəlik 10 dənə xüsusi təşviç verir və müxtəlif bonuslar verir. Və belə, bu sayt haqqında da videomuz bu qədər idi. Sonda onu demək istəyirəm ki, əgər hansı bir növdə video çəkməyimi istəyirsinizsə, onu kommentlərdə bildirə bilərsiniz və bu sayt haqqında ümumiyyətcə hər hansı bir sualınız və yaxud istəyiniz olarsa, aşağıda yerləşdirdiyim Instagramdan mənə yazıb əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün çox sağ olun. Digər videolarda görüşmək ümidi ilə sağ olun. Allah amanında.